Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Azərəvtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən 4-cü texniki dərəcəyə uyğun yenidən qurulan Qax rayonu Alatəmir, Marsan, Tasmalı, Zəyəm, Lələli avtomobil yolunda işlər yekunlaşmaq üzrədir. 26 kilometr uzunluğunda və əvvəllər torpaq çınqıl örtüklü olan avtomobil yolunun 19 kilometrlik əsas hissəsində təmir tikinti işləri artıq bitib. Hazırda Fıstıqlı və Marsan Cüdüllü kəndlərinə gedən 7 kilometrlik giriş yollarının yenidən qurulması istiqamətində son tamamlanma işləri görülür, yeni asfalt beton örtüyü salınır. Layihə çərçivəsində 10 metr enində yeni yol yatağı inşa edilib. Bura 6 metr yol əsası və 2 metr enində çiyinlər daxildir. Ümumilikdə isə yolun 150 min kvadrat metrdən çox hissəsinə 12 santimetr qalınlığında yeni asfalt beton örtüyün döşənməsi işləri görülür. Bu yol əvvəl çox belə pis vəziyyətdə idi. Yəni gediş-gəliş çətin idi, balaca bir kənd yoluydu. Artıq Respublikasının hər yerində olduğu kimi rayonlarımız da, kəndlərimiz də gündən günə çiçəklənir, gündən günə gözəlləşir. Artıq özünüz də görürsünüz ki, gözəl bir asfalt örtüyü çəkirlər. Mən buna görə Cənab Prezident İlham Əliyevə kəndimiz adından, cəmaatımızın adından çox təşəkkürümüzü bildiririk. Kəndə rayonumuzun digər kəndləri olduğu kimi asfalt salınıb artıq. Cəmaatın gediş-gəlişi asanlaşıb, kəndin içinə kimi asfalt salınıb. Öz adımla, məktəb kollektivi adından, kənd cəmaatı adından Cənab Prezidentə öz təşəkkürümü bildirirəm. Yenidən qurma işləri zamanı Fıstıqlı və Marsan Cüdüllü kəndlərinə gedən yolların üzərində olan yeni avtomobil körpüləri də inşa olunub. Müvafiq olaraq körpülərin uzunluqları 9,5 və 24 metr təşkil edir. Hər iki körpünün eni isə 11 metrdir. Bundan başqa yol boyu 65 metr uzunluğunda müxtəlif diametrli soyutucu dəmir beton borular quraşdırılıb. Qeyd edək ki, Alatəmir, Marsan, Tasmalı, Zəyəm, Lələli avtomobil yolu 7000-dən çox əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirir. Yolun yenidən qurulması ilə sözü gedən ərazidə yük və sərnişin daşınması xeyli yaxşılaşacaq. Yetişdirilən məhsulların rahat şəkildə rayon mərkəzlərinə daşınmasına imkan yaranacaq. Bu isə öz növbəsində kənd təsərrüfatının inkişafına müsbət təsir etməklə yol boyu yaşayan əhalinin sosial rifahının yüksəlməsinə şərait yaratmış olacaq.